Salam, hər vaxtınız xeyir olsun YouTube kanalı izləyiciləri. Bu gün çəkib təqdim edəcəyimiz həyət evimiz Masazırda 6 nömrəli məktəbə yaxın bir məsafədə yerləşən 4 bir tərəfi qoşadaş olan, 6 daş kürsüdən ibarət olan 3 otaqlı 100-110 kvadratlıq bir həyət evini sizə çəkib təqdim edirik. Həyət evimiz tərcili olaraq satılır. Gördüyünüz kimi bu vəziyyətdə şəxsi yaşayış üçün tikilmiş bir həyət evidir. Sənəd bələdiyyə qiymətləndirmə. Bura oldu dəhlizi. Nəzərə çatdırmış çəkiliş zamanı heç bir bölücü kamerada istifadə edilməyib. Gözlə görüləsi kamera ilə, yəni öz ölçüsündə göstərilir. Dəyərli izləyicilər, 3 otaqdır. Otaqlar genişdir. 6-nın 4-ə, yəni böyük otaqları var. Dörd bir tərəfindən gördüyünüz kimi qoşadaşdır. Gördüyünüz kimi tam qoşadaşdır, dəyərli izləyicilər. Altı daş kürsüdən ibarətdir. 6 nömrəli məktəbə yaxın bir məsafədə yerləşir. Təzli satıldığı üçün bu vəziyyətdə satılır. Müəyyən işlər qalıbdır. Sayğaclar, suyun sayğacı, işığın sayğacı quraşdırılıb. Dəyərli izləyicilərimiz, qaz sayğacı da ki, istəsəniz pulu çıxılar, istəsəniz də, dəyərli izləyicilər, qaz sayğacını da çəkib, quraşdırıb vermək olar. Real alıcıya yerindəcə endirim olacaq. Evin qapısı bağlı olduğu üçün, dəyərli izləyicilər, çəkişi belə göstərir sizlərə. Gördüyünüz kimi burada oldu həyəti. Gördüyünüz kimi altı daş kürsüdən ibarətdir. Belə bir həyəti var. 2 sot ümumi sahəsidir. 2 sotdan artıq olar ki, əski olmaz. Qiymətini şərh bölməsində qeyd edəcəyik. Real alıcıya yerindəcə endirim olacaq. Bu günü bu qədər. Sağ olun, dəyərli kanal izləyiciləri.